Yəni ən böyük Azərbaycanda mağazadan 4-dən biridir. Amma ki, verib Türkiyə variantını verib ki, saxtasını verib. Bunun orijinalı, özü də diqqət eləyin, axır kodu da 1182-dir. Bax, bunun orijinalı budur. Gedib bunun dublikatını alıb gətirib, deyib ki, bir dənə patrubka verir, o da götürüb veribdir. Bax, bu alazda bu maşında bir dənə fəsad törədib, getdiyi yerdə həmin bax buradan partlayıbdır. Bax, patrubkanın keyfiyyətsizliyində də özü diqqət eləyin. Bax, düz buradan partlayıbdır. Motor tamamilə demək olar tutub. Motor xoddan yatıb, nə qədər qızıbsa motor xoddan yatıb, qalıbqa sıradan çıxıb və Porsche-ların da hamısı suvuyub. Bu avtomobilin mühərrində bu dəqiqə demək olar ki, 1200-1300 manat zərər var. Amma mən də deyirəm ki, sən də get həmin mağazanı ver, ver yoxda, yəni həmin mağazadan həmin mühərriyə dəyən zərərin hamısını sənin mağazanın sahibindən almalısan. Nəyə görə? Bunu da yoxlamamışdan sən niyə gətirib bunu cəmaata verirsən? Amma elə bir böyük mağazalar var ki, ustalarla bir detalı dövriyə salmazdan əvvəl ustalarla məsləhətləşir. Bunu hər hansı avtomobilin mühərriklərində qoyub yoxlayırlar, ondan sonra gətirib satırlar. Yoxsa bu patrubkanın bəlkə mahiyyəti bir 2 manat da yoxdur. Gətirib bugünkü gündə 15 manata satırlar. Ondan sonra 20 manata orijinalını alaram, qoyaram üzərinə. Bax belə. Mən dedim ki, orijinalı həmin mağazada var idi, yoxsa yox idi. Dedi ki, satıcı dedi ki, heç bir problem yoxdur, satdığımız maldır, zəmanətdə veririk. Bu da zəmanətdir, gəlsin 1300 manatını versin sürücünün.